Məmmədov var adə. 19 ildir uşağımız olmurdu. 19 ildən sonra uşağımız oldu. Uşağımız oldu. Uşaq 34 həftəsində dünyaya gəldi. Uşaq düşdü küvezə. Uşaq problemlər çox oldu uşaqda. Çox ağır vəziyyətlərdən keçdi. Hər gün uşağın yanına gəlirdi, hər gün. 2 ay qaldı xəstəxanada. Həkimlərimiz uşağı sağaltdılar. İndi bugün şükür uşağımız yaxşıdır. O uşaq olanda 1 kilo 400 qram idi, indi uşaq 2 kilo 400 qramdır. Şükür Allah, uşağımız yaxşıdır. İnşallah evimizə aparacaq.